İnsan hüquqları və humanitar məsələlər üzrə katib Rəsul Cəfərov. Bəli, bu hissəni mən açırıq, görürsünüz ki, biraz fonu dəyişdik. Mən bəzi rəqəmlərlə başlamaq istəyirəm. Bu rəqəmlərə fikir verirsinizsə, onlar 2013-cü ildə Azərbaycanın, 2017-ci ildə Azərbaycanın və regionun göstəriciləri ilə bağlı. Mən həbs olunanda, 2013-cü ildə Azərbaycanın adam başına ümumi daxili məhsulu bu qədər idi, 2017-ci ildə, yəni keçən il, mən həbs olmamışdan biraz qabaq, bu qədər enmişdir. Büdcə xərcləri Azərbaycanda 2013-cü ildə mən həbs olunan vaxtı bu qədər idi, azadlığa çıxandı bu qədər. Orta aylıq əmək haqqı bu qədər idi, düşdü bura qədər. Pensiya, iki dəfə azaldı. Adam başına xarici borc, az qala nə qədər? 50%. Yəni, mənim İlham Əliyevə sualım var. Məni buna görə mi həbs eləmişdiniz? Azərbaycanı mən həbs olunan ildə göstəriciləri az qala iki dəfə düşür. Həbs elədiniz Azərbaycanı ağ günə mi çıxartdınız? Nəticələrini gözəlləşdirdiniz. İnsanlar daha yaxşı mı yaşamağa başladı? Tək məni yox. 2013-cü ildə məndən sonra bir neçə başqa adamları da həbs elədiniz. Bunun üçün 2013-cü ildə Azərbaycan adam başına ümumi daxili məhsul Ermənistan, Gürcüstandan müqayisədə. Yuxarıdakı cədvəllər müqayisəlidir. 17-ci ilə baxın. Endi qırmızı Azərbaycandır, sarı Ermənistan, yaşıl Gürcüstan. Büdcə xərclərinin dəyişməsi. 13-cü ildə 10% artmışdı. 17-ci ildə 8% düşdü. Orta ayot əmək haqqı. 13-də biz hamıdan qabaqdaydıq, 17-də hamıdan geridə. Sərmayə qoyuluşu Azərbaycanda endi, Ermənistan və Gürcüstanda artdı. Dövlət xarici borcu, onlarda da biraz artıb, Ermənistanda və Gürcüstanda, amma bizə laf çox artıb. Yəni, İlham Əliyev 2013-cü ildə məni həbs edəndə fikirləşir, tək məni yox yenə də deyirəm. Azərbaycanın sivil toplum nümayəndələrini, vətəndaş cəmiyyəti fəallarını, jurnalistləri həbs edəndə onun məqsədi nə idi? Azərbaycanı bugünə qoymaq mı? Mən bunu anlamıram. Və hesab edirəm ki, bu cür siyasi həbslər öz nəticəsini verir. İnsanlar fikirləşirlərsə ki, bu siyasətçiləri həbs edirlər, bu jurnalistləri həbs edirlər, bizə aidiyyatı yoxdur filan. Aidiyyatı var. Aidiyyatı var. Çünki siyasi alternativlər ortalığa qoyulmayınca, deməli, ideyalar rəqabət aparmayınca, millətin nəticələri, yəni iqtisadi fəaliyyətin nəticələri pisləşir. Və bununla biz, əlbəttə ki, hakim partiyayla, hakim çevrələrlə bundan sonra birbaşa siyasi debata və müzakirəyə çıxmağa hazırıq. Amma ki, yenə də mənim həbsim, Azərbaycanın siyasi fəallarının həbsi, jurnalistlərin həbsi, hansı ki, 2013-cü ildən sonra böyük bir dalga baş verdi, Azərbaycanı al günə çıxartmadı. 13-dən 17-nin nəticələrini sadəcə bir müqayisə etdi. Və çıxarda da bilməzdir. Bu hissənin giriş hissəsi bu qədər. Sual-cavab mərhələsinə keçməkdir. Sual, sıraya. Sual olan mərhələsinə. Rəyon partiyası Azərbaycanın dövlət büdcəsinin bundan sonra... Real partiyası Azərbaycanın dövlət büdcəsinin bundan sonraki hazırlanmasına hansı töhfələr verə bilər? Yəni, müxalifət kimi. Azərbaycan büdcəsinin formalaşdırılması üçün, formalaşdırılması aslında bizim töhfəmiz olması üçün biz gələk parlamentdə təmsil olunaq. Parlament seçkiləri düz keçirək, biz orada yer qazanaq, ondan sonra töhfə verir. Biz iqtisadi araşdırmalar mərkəzi deyilik ki, onlar hakimiyyətdir və keyfiyyətli siyasət ortalığa qoymalıydılar, hansı kini qoymayıblar, mən nəticəsi də göz qalmaq. Biz intellektual... Siyasi proseslərdə iştirak edəcəksiniz. Bəli, siyasi proseslərdə iştirak edəcəksiniz. Yəni, büdcəyə təsir vasitələr. Məsələn, parlament seçkiləri elan edilsə növbədən kənar, real partiyası iştirak edəcəkmi? Və yaxud prezident seçkilərində? Mütləq, parlament seçkiləri də növbədən kənar elan olunsa, prezident seçkiləri də növbədən kənar elan olunsa, biz o seçkilərdə iştirak edəcəyik. Əvvəti sual.
Nurlan Qəhrəmanlı, Tənqid Səhifəsi. İlqar bəy, Gəncəkdə hər hansısa bir siyasi partiyə, vətəndaş cəmiyyəti ilə hər hansısa bir şəkildə birləşmə mümkün olarmı Real Partiyasında, yaxud müttəfiqlik ilə? Mən Sabtıq bəyin sualına bir əlavə də eləmək istərdim. Əslində, bu illər ərzində, realın fəaliyyətində, həm proqram sənədlərimizdə, həm publik çıxışlarımızda dəfələrlə iqtisadi məsələlərlə də bağlı, büdcənin formalaşdırılmasının yolları ilə də bağlı, müxtəlif islahatların hansı yöndə və necə aparılması ilə də bağlı mövqe sənədlərimiz və publik çıxışlarımız da olur. Yəni, bugünə qədər biz konkret hansı addımların atılması lazım olduğunu özümüz də bilirik, bunu ictimaiyyətə də elan eləmişik, proqram sənədlərimizdə də öz əksini tapıb. Sadəcə işlək və seçilmiş hökumət lazımdır ki, Azərbaycanda həm büdcə ilə bağlı problemləri, həm iqtisadi məsələlərlə bağlı problemləri, həm də İlqar bəyin qeyd etdiyi bu tənəzzül dövrü, bu son 5 il demək olar ki, Azərbaycan iqtisadiyyatında ən ağır dövr olub. Və bu dövrün önünə keçmək üçün, müəyyən addımlar atmaq üçün siyasi iştirakçılığın vacibliyi məsələsi ortalığa çıxır. Amma bu günə qədər biz dəfələrlə, müxtəlif məsələlərlə bağlı mövqelərimizdə, mövqə sənədlərimizdə, publik çıxışlarımızda da bu məsələlərə münasibət bildirmişik. Buyurun. Teymur Kərimov, Kanal Dünün Televizyonu. Sizin fikrinizcə, iqtisadiyyatın bu duruma gəlməsində birbaşa İlham Əliyev hakimiyyəti məsuliyyət daşıyır mı? Ondan başqa kim daşıyır ki? Bütün qərarları onlar verirlər, bütün nəzarəti onlar həyata keçirirlər, rəqabəti onlar boğurlar. Əsas məsələ odur, rəqabətin boğulması, istedadların geri, yəni çəkindirilməsi, ölkədən atması, getməsi, sərmayələrin göstərdiyim kimi azalması. Bunların hamısının məsuliyyətini ancaq bu sahəni tənzimləyən tərəf daşıyır. Və başqa heç kim daşıya bilməz. İqtidar nə üçün iqtidar? Hökumət nə üçün iqtidar? Hökumətdir. Bu işləri yönləndirmək üçün. Yəni, dünyada gedən iqtisadi prosesdə buna... Dünyada gedən siyasi iqtisadi proseslərə sən hökumət deyirdinsə, sən niyə hazır deyirdin? Hazır olmalısan. Sən ölkənin iqtisadiyyatını niyə neftə bağlayırdın ki, neft yıxılanda dövlətin də yıxılsın, büdcən də yıxılsın? Yəni, biz bunu demirdikmi əvvəlcədən ki, neftə bu qədər bağlanmaq olmaz? Deyirdik, bizi neynirdilər, atırdılar içəri. Bağlanmayardım bu qədər neftə. İqtisadiyyatın da yıxılmazdı. İndi bax, yenə də göstərim, Ermənistan və Gürcistan. Klassik nümunədir. İqtisadçılar modellər istifadə edirlər. Yəni, neft iqtisadiyyatı və qeyri-neft iqtisadiyyatlarının inkişaflarının, deməli, cədvəllərinin. Buradakı gördüyünüz bu cədvəllər klassik modellərə uyğundur. O dərəcədə bəsit səhvlər edilir. Mürəkkəb iqtisadi modellər olar çətindir, bəni onları tənzimləmək çətindir. Amma ən bəsit iqtisadi modellərə uyğun gəlməyən siyasət yerindən də əlbəttə ki, yıxılacaqsın. Buyurun. İlqar bəy, Fəliramın qızı. Səbələ bir sualım var. Azərbaycan hakimiyyəti idarə edənlərin və sokağın adı bir çox beynəlxalq korrupsiyaların məsələlərində hallanır. Hansı ki, ekspertlər də hesab edirlər ki, bu sxemlər beynəlxalq güclərin Azərbaycan hökumətində maddi maliyyə dəstəyi göstərməyinə şərait yaradır. Yəni, bu yaxınlarda da ABŞ-ın hökumətə, ailəyə məxsus Silk Way şirkətinə xüsusi maddi yardım göstərməsi də bunu sübut edir. Mənim sualım belədir, qarşınızda duran belə bir rejimə qalib gəlmək nə dərəcədə çətindir və yaxud asandır? Siz belə məsələləri indi bizim qabağımızı qoyurdular. Yəni, mən həbsdə olandırdım. Ki, bu müxtəlif dövlətlər var, onlar satılırlar iqtisadi marağa, sizin bütün haqlarınızı da satacaqlar, üstündən su da içəcəklər, elə şeylər deyirlər. Bunlar hamısı məni moral halımı endirmək və məni təslim olmağa sövq etmək üçün. Və belə fikirləri yayan adamlara təkcə məni hədəfləmir təbii ki. İctimai fikirdə yayanlar, onlar həm də ictimai fikri hədəfləyir ki, insanlar ümitsizləşsin, insanlar özünü itirsin ki, dünyada ədalət yox, Azərbaycanda necə ədalət olacaq? Dünyada ədalət var, dünyada qanun da var. Sadəcə olaraq, hər kəs özünə görə ağlıdır. Və biz Azərbaycanlılar heç də işi öz axarına buraxmamalıyıq ki, hə, dünya belə qurulub, biz onu düzəldə bilməyəcəyik, xeyr, bizim... Dünyada çox problem var. Amma Rəsulzadə demişdi, bizə milli dirilik lazımdır.
yanınızda mı? Yani biz o milli diriliği göstermezsek, her bir meseleye girişmezsek, bizim aklımız yaxşı olmayacak. O insanların yangısını, isteğini, içerideki o niyetini boğdurmak için bize diyecekler, hamısı satılıblar. Hayır, hamısı satılmıyor. Avrupa Şurası'nda satılmış adamlar var idi. Götürdüler, attılar hamısını kenara. Düzdür mü? Kimin mübarizesinin neticesiydi o? Bizim mübarizemizin neticesi. Azerbaycan halkı daha azimle mübarize yapacak. Onda bazı iktisadi marakları da üsteleyecek. Her şey Azerbaycan halkının öz azmine bağlıdır. Mübarize aparan halkın azmini heç kəs qıra bilməz. Heç kəs nə iqtisadi maraqlar, nə hansı şirkətlər, nə başqa-başqa maliyyə yardımları bu sistemlərə. Əzmlə xalq mübarizə aparsa, öz maraqları, öz istəkləri, iqtisadi hüquqları uğrunda, sosial hüquqları uğrunda, onun qarşısında heç kim deyə bilməz. Siz Azərbaycanın da xarici borcu 10 milyardı ötdü, bu dünənləri informasiya tətbiqlərində yayıldı. Bununla bağlı Qubad İbadoğlu da iqtisadçı ekspert açıqlama vermişdi ki, Azərbaycan hər vətəndaşının üzərinə düşən 80 min dollar borc var. Real partiyası hakimiyyətə gəlsə, ilk öncə bu borcun aradan qaldırılması istiqamətində hansı addımlar atacaq? Bu elmi konferans deyil təbii ki, biz burada elmi iqtisadi mövzuları müzakirə etmək istəmirik. Prinsip etibarilə çox biz haldır ki, Azərbaycan deməli, xalqı adından indiki hökumət naməlum layihələrə, qeyri-müəyyən layihələrə, xalqın kifayət qədər müzakirə etmədiyi, anlamadığı, bilmədiyi layihələrə növbəti nəslin cibinə girərək borç götürür. Yəni bu xarici borç nə deməkdir? Əslində, növbəti nəsillərin cibinə girmək. Olar, bəzən olar, növbəti, əgər sən həqiqətən bilirsən isə ki, sən haqlısan və hansısa layihələr gələcəkdə böyük gəlir gətirəcək Azərbaycana. O halda sən gələcək nəsillərdən üzr istəyib bunu edə bilərsin. Amma Azərbaycanda bu baş vermir. Çox özbaşınalıqdır bu sahəsində. Dövlət xalqın adından deyil, öz adından, öz cari maraqlarını təmin etməkdən ötürü borclanır. Və azərbaycanlıların gələcək nəsillərinin cibinə girir. Bu yol verilməzdir. Bunun qarşısını almağın yolu, yəni hal-hazırda odur ki, borclanma prosesi ciddi nəzarətə götürülməlidir. İctimaiyyət tərəfindən, qeyri-hökumət təşkilatları tərəfindən, o cümlədən də siyasi partiyalar tərəfindən və gələcəkdə bunların geri qaytarılması, strategiyası birgə işlənməlidir. Bunun hər kəs, düzdür, bizim öz planımız var. Bu rəqabətin artırılması, iqtisadiyyatın rəqabətliyinin artırılması ilə bağlıdır. Bizim ümumiyyətlə iqtisadi platformamızın əsas sözlərindən biri rəqabətdir. Azərbaycan iqtisadiyyatı rəqabətliliyi prinsipində qurulacaqsa, o çoxlu gəlir əldə edə biləcək, yarada biləcək və o gəlirlə əlbəttə ki, biz istənilən borcu ödəyə bilərik. Amma hal-hazırda bu baş vermir və bu pulun ödənilməsi vaxtı gələndə, bu borcların ödənilməsi vaxtı gələndə çox güman ki, heç bu hakimiyyət hakimiyyətdə oturmayacaq. Onlar belə başqa yerlərdə oturacaq. Bir dəqiqə, üzr istəyirəm, növbən siz bir sual soracaqsınız. Anlamadım. Bundan sonra qalacaq. Tatiana Kruçkinadan sonra. Elə bir dinləyə göstərdim. İqdar bəy, bax bu siz qeyd etdiyiniz çətin iqtisadi vəziyyətdən real partiyası çıxış yolu nədə görür və hər hansısa bir rədən var? Rəqabətliliyin artırılması, sosial müdafiələrin gücləndirilməsi, yəni səmərəliliyinin təmin edilməsi. Qısaca demək olar belə, amma hansı formasını, əlbəttə ki, biz bunu iqtisadi dərin masalarımızda və təqdimatlarımızda, iqtisadi mövzularımızda müzakirə edəyərik. Buyurun. Əslində, Azərbaycanda iqtisadi problemlərin kökündə iqtisadiyyat durur. Zaten Azərbaycanda iqtisadiyyat demək olar ki, yoxdur da. Primitiv, bir borudan asılıb sallanan iqtisadi modeldir. Yəni, burada iqtisadi problemlərin həllinin kökündə də siyasi məsələlər durur. Yəni, siyasi idarə etmə forması dəyişməlidir ki, rəqabətli mühit yaransın, azad məhkəmələr olsun, investorlar qorxmadan, çəkinmədən Azərbaycana gəlsin. Yəni, Azərbaycanda iqtisadi məsələlərinin kökündə siyasi problemlər durur. O siyasi problemlər həll olunmadan
iqtisadiyyatda atılan istənilən addım. Yol xəritələri qəbul olunur, gedib Parisdən dəvət edirlər məsləhətçilər 1,2 milyon avro verib ona, onlara nəsə bir proqram yazdırırlar, sonra da əməl eləmirlər. Hansı ki, o proqramı illərdir biz havayı deyirik mətbuat vasitəsilə. Yəni bu siyasi sistem dəyişməsə, idarə etmə sistemi dəyişməsə, iqtisadiyyatda olan problemlər də həllini tapmayacaq. Siz arxadakı cədvəldən də görünür ki, bütün hesablamaları və müqayisələri dollarla aparılır. Azərbaycanda isə məhz həmin dövrlərdə dolların məzənnəsinin yüksəlməsi o həddə gətirib çıxartmışdı və hazırda Türkiyədə də dollar krizi yaşanır. Bütün bunları Amerikanın demək olar ki, siyasəti demək, dövlətləri çökdürmək üçün, iqtisadi çökdürmək üçün. Azərbaycanı da Türkiyə ilə gözləyirmə. O dəqiqə bilinir ki, siz iqtisadiyyat üzrə ixtisaslaşan jurnalist deyilsiniz, təbii ki. Bəli. Yəni, Türkiyədəki dollar böhranı ilə bizdəki məsələnin, devalvasiyanın heç bir aidiyyatı, bağlılığı yoxdur, əlaqəsi yoxdur. Tamamilə fərqli şeylərdir. Və nəticə itibarilə də Azərbaycanda baş vermiş o iki böhran, devalvasiya böhranı, hər hansı bir başqa dövlətin seçiminə və ya əməlinə bağlı deyil. Sırf öz səhvləridir, öz səhvləridir. Azərbaycanın sırf öz səhvləridir. Buyurun, siz köyüdürsünüz. Fuad Sadıqov, Topdev, Azərbaycan. Deməli, sosial-iqtisadi problemlərlə bağlı, istər bizim kanalda, istər digər kanallardan məsələlərin əsas həllini çox vaxt İlqar Məmmədovun azadlığa çıxması ilə bağlı bağlayırlar. Yəni, İlqar Məmmədov azadlığa çıxsın və sosial-iqtisadi problemlər öz həllini tapacaq. Siz azadlıqdasınız və bu sosial-iqtisadi məsələlərin həllinə hansı tövbələr verə bilərsiniz? Planlarınız ümumiyyətlə. Əlbəttə ki, səlahiyyətə yiyələnmək. Səlahiyyətə yiyələnməndən sonra biz əlbəttə ki, bu istiqamətdə tədbirlər görəcəyik. Amma o səlahiyyətlə yiyələnmək məsələsi ən vacibdir. Məsələdir, bu seçkilərə bağlıdır. Seçkilərin də mümkün qədər tez keçirilməsini biz əlbəttə ki, istəyərdik. Və bundan sonra siyasi-iqtisadi islahatları öz öhdəmizə götürəcək. Hökumətlə amma bu tək bizdən asılı deyil. Yəni, bu Azərbaycan insanlarının fəallığından asılıdır. Biz öz mövqeyimizi bildirmişik, öz mövqeyimizi qəti müdafiə eləmişik və bundan sonra da müdafiə edəcəyik. Hökumətlə paralel planlarınız da var mı? Paralel nə mənim? Yəni, eyni fikir ortaqlığı olarsa yox. Siz hökumət deyəndə ki, biz özümüz hökumət olmaq istəyirik. Onlar çəkilsinlər, biz gələk, biz düzəldəcəyik. Aynen, Rasim Əmbəldi yeni hava saydı. Siz, deməli, 2013-2017-ci illər müqayisə elədiniz, iqtisadi göstəriciləri. Sonra da sual verdiniz ki, və sizi buna görə mi həbs edirdilər? Yəni, bu ritorik sual. Mən soruşmaq istəyirəm ki, əgər həbsdə olmasaydınız bu müddətdə, yəni o müqayisə elədiniz rəqəmlərdə hansı dəyişikliklər var? Bəli, Azərbaycan bu təkcə ondan irəli gəlmir ki, bəli, sən məni həbs eləməsəydin və ya başqa cür ola bilər. Ola bilər, başqa cür ola bilər. Ola bilər, biz vaxtında göstərdiyimiz məsələlərin üstündə daha inadla durardıq və Azərbaycan girdiyi böhranları yaşamazdı. Devalvasiyanın müharifət var idi və siz həbs olsunlar, biz mövqeyimizi ifadə edirdik. Biz, yox, biz mövqeyimizi ifadə edirdik, tək məndən getmirək söhbət. Xədicə İsmail həbs olundu, Rəsul Cəfərov həbs olundu, Anar Məmmədli həbs olundu, sonra İntiqam Əliyev həbs olundu. Neçə-neçə nəfər adamlar həbs olundu Azərbaycanda, dedilər, hamınız susun. Dövlət hamıya susun əmrini verdi. Susturub da neyinəcəkdir, mən onu soruşuram. Bunu mu eləyəcəkdir? Bu insanlar hamısı danışdıqca hərəsi bir problem ortalığa çıxardır, hərəsi bir çözüm təklif edir. Bu bir adama bağlı deyil, bu insanlar hamısı danışdıqca. Bu sistem özü-özünü tənzimləyir. Ona görə azad sözün, azad siyasi fəaliyyətin mövcudluğu vacibdir. Olmayınca belə nəticələr davam edir. Bundan da pis olacaq. Sabahları 100 nəfər at içəri, bu nəticələr daha da pisləşəcək. Bu 17-ci əsrdən bəri sübut olmuş iqtisadi-siyasi bir həqiqətdir. Elmi həqiqətdir və praktiki həqiqətdir. İnsanları əzməyəcəksən, milli inkişafa nail olacaqsınız. Biz burada ikinci hissəni sonlandırıb, cəmi bir dəqiqə fasilə ilə üçüncü hissə başlayacaq.